Amar bəy məhkəmədə öz etirazını bildirdi, yəni həbsinə dair və qeyd elədi ki, onun həbsi onun fəaliyyəti ilə bağlı bir məsələdir. Məhkəmə ilə bağlı onu deyək ki, yəni ki, hələ Xətai rayon məhkəməsində xeylən pozuntulara yol verilmişdi. Misal üçün, dediyiniz kimi, məhkəmə iclasının audio yazısını həyata keçirməmişlər, baxmayaraq ki, buna böyük ehtimalı imkanları var idi. Mənim orada verdiyim vəsatətləri qeyd etməmişdilər, protokolla tanış olmaq haqqında ərzəmi təmin etməmişdilər. Və bugün bu ilə əlaqədar olaraq mən həm Məhkəmə Hüquq Şurasına, həm Xətai rayon məhkəməsinin sədrinə, həm də ki, Bakı Apellyasiya məhkəməsinin sədrinə şikayət etmişəm. Hətta məni belə deyək ki, elektron sistemə belə daxil etməmişdir. Mən bunların hamısını dün səsləndirdim. Eyni zamanda bir daha da qeyd etdik ki, deməli istintaq orqanına təqdim etdiyi sənədlərin heç birində, bizə təqdim etdiyi sənədlərin heç birində biz həbs üçün heç bir əsas görmürük. Anar Məmmədli qaçıb gizlənməyib, ümumiyyətlə istintaqa cəhd eləmir ki, onu bir dəfə də olsa dəvət eləsin istintaqa ki, bir nəticəyə gəlsin ki, o qaçıb gizlənib və s. və s. Ailəsi var, ali təhsilli insandır, deməli beynəlxalq ictimaiyyətdə tanınmış bir insandır, cəmiyyətdə tanınmış bir insandır. Hesab elədik ki, bir əsas yoxdur. Eyni zamanda biz məhkəmənin diqqətinə çatdırdıq ki, Anar Məmmədlinin həbsə alınması Avropa İnsan Haqları Konvensiyasının deməli 5-ci maddəsinin və 18-ci maddəsinin pozulması deməkdir və xahiş elədik ki, o pozuntularda tanısın məhkəmə. 3 apellyasiya şikayəti verilmişdi. Deməli, həm mənim adımdan vəkil olaraq Elmar Süleymanov, həm həmkarlarım Cavad Cavadovun adından, həm də ki, Elçin Sadıqovun adından. Əsaslar olsun ki, məhkəmə heç bir apellyasiya şikayətimizi təmin etmədi. Qısaca belə.